sana köməyin olsun. Bu qolbağı taxandan dizlərimin ağrısı zadı keçibdi. Allah sana ömrünü uzun eləsin. Oynaqlarımdan yeriyə bilmirdim. Şükür Allah'a bunu taxandan. Deyəsən növbəti qolbaq nəticəmizə qulaq asırsınız. Necədir təəssüratlarınız? Bir də qulaq asın, xahiş edirəm. Bir də qulaq asın. Həyatımız biraz böyükdür deyin. Böyle 2 gündür, 3 gündür. Dımırıq almışam, həyatım çoxolun, nə bilim. Söhbət hansı qolbaqdan gedirəm, Nağı müəllim? Adama təsir edir, inanın adama təsir edir. Bu mənə o qədər sevindirir ki, çoxu tərəddüd eləyir. Deyir, mən bu qolbağı alım, yoxsa almayayım. İnanın, bax bu bir xanımdır, şəhid anasıdır. Ona mən göndərmişəm bu qolbağı. Taxtığı 3-4 gündür, zəng elib mənə minnətdarlığını bildirir. Deməli, tərədd etmək lazım deyil. Mən dəfələrlə demişəm ki, bunlar bazarda satılan qolbaq deyil ki, gedib alasınız 10 manat, 16 manata. Bax, gördüyünüz pasportlu, sənədli, subutlu, qablaşdırılmış, qarantiyası üstündə həm xanımlar üçün, həm bəylər üçün bax, bu qolbaqları alıb istifadə etmək lazımdır. Baxın, hər cürəsi var. Ona görə də inanın, alın, taxın, sağlamlığınıza qovuşun. Çünki Səhiyyə Nazirinin təsdiqindən keçib, eyni zamanda laboratoriyadan keçib, bunun bu maqnitlərinin insan bədəninə olan faydaları təsdiqlənib. Ona görə də qorxmayın, alın, taxın siz.